Salam dəyərlilər izləyicilər. Yaşasın Türkiyə, Azərbaycan qardaşlığı. Rəylərdə İrəvan Azərbaycandır yazın. Ermənlər hiddətləndi. Artsrunov anisyan hamının önündə Azərbaycan ordusunu təriflədi. Xəbər verdiyimiz kimi Azərbaycan hərbiçiləri Rusiyada keçiriləcək Vostok 2022 təlimlərini müşahidə edəcəklər. Vostok 2022 təlimlərində 50 min nəfərdən çox hərbiçi iştirak edəcək və təlimlər 2022-ci ilin sentyabrın 1-dən 7-sinə də Şərq hərbi dairəsinin 7 poligonunda keçiriləcək. Bundan əlavə manevrlərdə KTMT, Şət və digər tərəfdaş dövlətlərin operativ komanda nəzarət qrupları, hərbi kondinqentləri və müşahidəçiləri iştirak edəcək. Bunlar Azərbaycan, Əljazayir, Ermənistan, Belarus, Hindistan, Qazaxstan, Qırğızistan, Çin, Laos, Mangolustan, Nikaraqoa, Suriya və Tacikistandır. Vostok 2022-də 5000-dən çox silah və hərbi texnika, o cümlədən 140 təyyarə, 60 döyüş gəmisi, qayıq və yardımsı gəmiləri iştirak edəcək. Gündəmaz bildirir ki, Ermənistan Müdafiə Nazirliyinin keçmiş rəsmi nümayəndəsi 44 günlük mübaribədə taktiki geri çəkilmə etmişi açıqlaması ilə küllüş hədəfinə çevrilmiş Ovanesyan Azərbaycanın da ilk dəfə Vostok 2022 təliminə qatılmasını dəyərləndirib. Maraqlıdır ki, Arm Timesa açıqlama verən keçmiş baş taktik Azərbaycan ordusunun bu illər ərzində güclənməsini dilə gətirərək hərbiçilərimizi tərif edib. Azərbaycan bu hərbi təlimlərdə ilk dəfədir iştirak edir. Bu cür təlimlər hər bir ölkənin ordusu üçün vacibdir, çünki onlar böyük təcrübə qazanırlar. Güclü ordular ildə bir neçə dəfə təlim keçirən ordulardır. 44 günlük mübaribədən əvvəl 2015-ci ildən başlayaraq Azərbaycan ildə bir dəfə, daha sonra 2 dəfə 10 minlərdən çox insanın iştirak etdiyi geniş miqyaslı əməliyyat təlimləri keçirməyə başladı. Bu hərbi təlimlər Azərbaycan ordusunu sonradan Ermənistanla başlayacaq mübaribədə döyüş hazırlığına gətirdi. Dövlət aparatı, silahlı qüvvlər, nəzarət sistemi, səfərbərlik proqramı hər şeyi yoxlamaq lazımdı. Arsurun ordumuzun son illərdə güclü şəkildə qurulmasını etiraf edir. Hərbi ekspert Azərbaycanla Ermənistanın hərbi gücünü müqayisə edərək İrvanın hələ də fil qulağında yatdığını dilə gətirib. Ordunun daha güclü və döyüşə hazır olması üçün bütün imkanlardan istifadə etmək lazımdır. Hərbi təlimlər təşkil etməklə yanaşı, xaricədəki təlimlərdə BMT missiyalarında daştıra çetmək gələcək. Dünyanın güclü dövlətləri ilə əlaqə saxlamaq, onların təcrübəsini öyrənmək və bu ölkələrdən ən vacib şeyləri götürmək lazımdır. Lakin prioritet tapşırığı ölkə daxilində təlimlər təşkil etməkdir və bu təlimlər tez-tez keçirilməlidir. 2020-ci il müharibəsindən sonra Ermənistanda iri miqyaslı hərbi təlimlər keçirilməlidir. Hovaniyansiyan qeyd eləyib